Nə vaxt aldı? Niyə salladı? Bir kilo gerayinlə həbs olunmuşam. Həbs olunduğum gerayini Melisa Parkı yaxınlığından tapmışdım. Elə oldu ki, səhər-səhər polis əməkdaşları yaxınlaşdı yaşadığım ünvana. Bir kilo narkotik vasitə heroinə təhvil edildi. Gördüm, bir dənə paket var, ağ paket. Götdüm, gətdim evə. Baxdım, gördüm ki, narkotikdir. Sonra özüm yavaş-yavaş istifadə edirdim. Bakıya xalam ilə gəlirdim. Şimdi yolda tutdular.